Hər vaxtınız xeyir. Bu günləri sizlərlə soyuq havada hazırladığım isti-isti, qaynar, xırt-xırtlı, ləzzətli ev çörəyinin hazırlanmasını bölüşürəm. Sizlər də hazırlayın, ağız dadı ilə nuş edin videonu görənlər. Mütləq videonu bəyənin, yaddaşa alın və yaxınlarınızla bölüşün ki, yeni videolardan xəbərdar olsunlar. İlıq suyun üzərinə maya, şəkər tozu əlavə olunub, qarışdırılıb, kənara alınır. Ələnmiş un qaba əlavə olunub, üzərinə duz əlavə edib, qarışdırılır. Hazırladığımız mayalı qarışımı az-az əlavə edib xəmir ələ yapışan yoğurulur. Üzərini örtüb mayalandırılır. Mayalanan xəmirin havasını alıb kündələrə bölünür. Üzərini örtüb 5 dəqiqə gözləyirik. Əlimizlə forma veririk. Və xüsusi qaba yerləşdiririk. Tekrar üzerini örtüb, bir 10 dəqiqədə mayalandırılır. Üzərinə kəsiklər atıb, əvvəldən qızdırılmış sobada bişirilir. Artıq hazırdır. Süfrəyə verək. Möhtəşəm. Sizlər də hazırlayın. Ağız dadı ilə nuş edin. Yorumlarınızı gözləyirəm. Hələlik.